Hər birinizi kanalın üçün efirində salamlayırıq. Bugün yenə maraqlı bir sualla paytaxt sakinlərinə müraciət edirik. Sualımız isə belədir. Niyə gənclər son zamanlar xarici vətəndaşlarla evlənməyə can atırlar? İnsan olan şəxs seçimdə azaddır. Və bu seçimi özü seçir, öz həyatını özü seçir. İkincisi də ki, bu məsələ Peyğəmbər tərəfimizdən də belə vurulub ki, xarici vətəndaş alın, xaricdən qız alın və çoxalın. Yəni ki, onları İslam'a dəvət edin, onları düzgün yola dəvət edin, sonuncu Peyğəmbər ümmətinə çevirin. Ondan elə o da seçib azaddırsa, xarici vətəndaşlar da evlənmək orada gələcəkdə Azərbaycanın nümayəndəsi yaranacaq. Gələcəkdə Azərbaycan vətəndaşının bir tərəfi yaranacaq. Bütün ölkələrdə bu proses davam edir. Azərbaycanda da istər Türkiyə, istər Rusiya əhalisinə bu izdivaclar, bu evlənmələr var. Artan xətt üzrə inkişaf edir və bunun tərəfdarıyam. Mən belə götürürəm. Kim nə tərəf düşünürsə düşünsün, indi xarici ölkələrdə digər vətəndaşlar da Azərbaycan vətəndaşını qəbul eləmək üçün burada evlənirlər. Bizim vətəndaşlar da orada ki vətəndaşlarla oranın vətəndaşlığını almaq üçün evlənirlər Avropa Birliyini. Bu müsbət aldı. İkincisindəki seçim azaddır. Səmimiyyət insanın daxilindən gəlir və insanlıq başqa şeydir. O dinlə əlaqədar deyil, o insanın şəxsiyyəti ilə əlaqədardır. Bütün dinlərə Peyğəmbərimiz tanıyıb, özümüz tanıyırıq, bütün peyğəmbərlərə hörmətlə yanaşırıq. Sonuncu Peyğəmbər, Məhəmməd Peyğəmbərin buyurduğu kimi, İslam sonuncu dindir və bu dinin inkişafı üçün bu evlənmələrin olması daha yaxşı olardı. Mən belə düşündüm. Gənclərin bu əqidədə olması o qədər də sevindirici hal deyil. Çünki Azərbaycan gəncləri hələ tarix boyu həmişə öz xalqına, öz millətinə daha sadiq olan gənclərdən olublar. Amma bu son zamanları doğrudan da mən də müşahidə edirəm ki, eşidirəm ki, bizim qızlarımız xaricilərə ailə qururlar, oğlanlarımız xarici qızlarla evlənirlər. Buna o qədər də müsbət baxmıram. Bu tendensiya belə davam edərsə də demək olar ki, ölkədə tamam hərcməlciliyi baş verə bilər. Bu o qədər də yaxşı hal deyil. Mənim fikrimə görə yaxşı şeylər açılsa, çox vətəndaşlar xarici ölkəyə üz tutmaz. Halal insandırsa, halal qızdırsa, niyə görə mən xarici vətəndaşla evlənməyə halalsa, təmizdirsə? Halal deyəndə nəyi nəzərə tutursun? Halal deyəndə, yəni, əxlaqın qanacağı yerində olsun, o nəzərə tutam əsas. Məsələn, siz üçün içən, bara gedən qız halal sayılır? Xeyr, xeyr, o hücum. Onda belə çıxır ki, Avropa ölkələrinin, Rusiya, Ukraynada qızların 90%-i halal deyil də sizə görə. Vallahi indi, məsələ var, deyil, meşə çaqqası, hər yerin yaxşısı var, üstü var. İndi orada da haram var, haram da var. Yəni, bəzən görsən ki, Rusdur, yəni, müsəlmanlığı qəbul edir, namaz qılır, oruc tutur. Yəni, müsəlmanlığı qəbul edir, xristiyanlıqla imtina edənləri var onları. Siz düşünürsünüz ki, xristiyan olan halal ola bilməz, müsəlman olan halal sayılır? Xristiyanlarda da halal da var, haram da var, müsəlmanlarda da halal var, haram da var. Amma nəzərə alsaq ki, xristiyan dini İslam dinindən əvvəl yaranır və onu da Allah yaradıbsa, onda halal haramın dinlərə heç bir aidiyyəti yoxdur. Bəli, onun heç bir aidiyyəti yoxdur halalın haramın dinə. Halal haramı insan, yəni halal haramın, yəni o insan var. Yəni insan var ki, xristiyanda amma yəni heç bir haramçılıqla məşhur. İnsan var müsəlmanda amma yenə haramçılığı eləyir. Yəni o heç bir dinə dəxli yoxdur halalın haramı. Sizə bir xristiyan xanım desə ki, gəl ailə quraq və hər şey, evi, maşını, hər problemi həll edirəm, qəbul edərsən. Əgə halaldırsa, bəli, haramsa xeyr. Mən özüm heç zaman istəmərəm ki, yəni haram yola əlatım. Bir insan ki, öz ailə quracaq insanın danışdığı dili bilmirsənsə, sən onunla necə anlaşa bilərsən? Amma təxminən 2-3 il öncə belə bir dəv formalaşmışdı ki, qızlarımız daha çox Türkiyə vətəndaşlarına evlənməyə can atırdı. Dillərimiz də eyni, dinlərimiz də. Onda problem nədə görürsün? Onu iyi qızlardan soruşdum, mən yalan deyərəm axı. Sizcə səbəb nə ola bilər Türk oğlanlarla Azərbaycanlı qızların belə maraqlanması? Dil söhbətidir səncə? Məncə elə dil söhbətidir. Nə mənada dil? Yəni, hər manada dil söhbət. Çox pis, yaxşı deyil. Öz elin, öz oban, öz yerin, o yaxşıdır. Yəni, pasport almaq üçün elə yox, amma ki, məsələn, xarici vətəndaş istəsə, əgər həqiqətən istəsə, məncə onun vətəndaşlıqla bir əlaqəsi yoxdur. İstəyəndən sonra
ola bilər. Amma vətəndaşlığa qalanda elə şey üçün, yəni düz baxmıram, amma sevəndən sonra xarici olsun, öz olsun, onun fərqi yox. Xarici vətəndaş məsələn Amerikalı məsələn olsa, yəni ola bilər. O yaxşı insan olsa, onun baxmır ki, xarici özümüzün ki, insaniyyətli olsun, yəni bəsdir. Xarici olmasa da. Yox, bilirsiniz, hər insanın özünə qarşı, özünə görə öz fikirləri olur. İndi bilmək olmur. Məndə, məsələn, bizim qohum əqrəbada elə bir adam yoxdur. Mən görməmişəm ki, xarici vətəndaşına kimlənsə evlənsin. Amma olur, bizim yoldaşlar, uşaqlar, məsələn, gedirlər, xaricdə qalırlar. Oranın təlim tərbiyəsini götürürlər və sonra oradakı insanlarla ola bilsin ki, izdivac qururlar. Mənə gəlir ki, bu normal bir haldır. Amma bəziləri pasport almağa görə, vətəndaşlığa görə... Ya, orasından xəbərim yoxdur. Mənə elə gəlir ki, bizim azərbaycanlı elənkindən olmamalıdır. Azərbaycanlılarımız həmişə vətənlərini seviblər. Xarici vətəndaşlığa getmək üçün xarici... Ola bilsin, tək-tük adamlar ola bilər, olsun. Amma belə hamı haqqında bu arada fikirləşmək düz gəlməz. Burada bir seçki eləməliyəm. Məsəl üçün, qadın hansı bir xarici vətəndaşla ailə qursa, o pis baxıram. Məsəl üçün, əgər müsülmansa, belə normalə baxıram. Əgər başqa dinə aidsə, elə də yaxşı baxmıram. Belə kişilərdə belə normalə baxıram. Evlənməyin dindən nə aidiyyəti, nə bağlı? Dini dəyişir də o mənada, dini imanı dəyişir. Əgər bütün dinlər sonda Allah aparırsa, bütün dinləri də Allah yaradıbsa, demək, belə bir problem orada eyb ki, onlardan ayrında həmişə söz-söhbəti olacaq ailədə, din barədə də söz-söhbəti olacaq, ona görə deyirəm. Amma kişi xəlaqına belə normalə baxılam, belə hansı bir xanım. Əgər sevgi varsa, istəyə varsa, hörmət, izzət varsa, belə qarşılığında. Niyə ki, yox? Məsələn, özünüz pasport almağa görə, vətəndaşlığa görə kimdənsə ailə qurardınız? Ola bilər, fiktivini bıraq, belə məsələ var, ola bilər, amma belə yox. Mən asıq xarici vətəndaş müsəlman olsa və yaxud xristiyan olub, sonra da müsəlmanlığa keçsə, ona mən normal baxıram. Çünki şəriətdə də belədir, gərək xristiyan, yəhudi və ya digər məhzəblərdən alsın, onu hökmən İslama keçsinməlisən. İndi, əgər müsəlman olsa, İslamı qəbul etsə, qəbul edərəm. Amma bəzi azərbaycanlılar Rusiyada, Avropada və digər xristiyan ölkələrdə gedirlər, alırlar xristiyan, övladları müsəlman, nə yoldaşları müsəlmanlaşdırlar, övladları da xristiyan olaraq böyüyür. Və ona görə gərək şəriətə uyğun, İslama uyğun gərək həmin xanımı hökmən İslamlaşdırsan və yaxud hər hansı bir xanım xarici vətəndaş bəylə ailə qurursa, hökmən o bəyi müsəlmanlaşdırsın, İslami şəriətlərə uyğun idarə etsin. Bizim xanımdan başqa kişilərlə ailə qurmasına, mən bir normal baxıram, prosta Azərbaycanda belə bir tema yaranıb ki, öz dinləcədirsə belə bir tema yaranıb ki, Azərbaycanda xanımlar məsələsin, bir rayonda olur, rayonda deyirlər ki, mən öz rayonuma kişiyə verməyəcəm, ərə verməyəcəm. Bu, məncə bir səhv fikirdir, çünki hamı özü rayonda evlənibsə, amma onu verməyəcəm. Mənim bir səbəbi var ki, vermək. Xarici kişilərlə əlaqə qurmasının məqsədi başqa da ola bilər. Xaricə gedmək üçün də ola bilər. Bəlkə istəyir Azərbaycanda qalsın, Azərbaycanda nə verər. Amma xaricə verirsə, bu demək, o deməkdir ki, yəni ki, bu fikir Azərbaycandan çıxmaqdır. Başqa fikirlərdir. Ona buna normal baxıram. Amma əsasən Azərbaycanda evlənsə daha yaxşı olar. Mən özümə bir tələbəyə, məsəl üçün, mən istəyirəm ki, xaricdə bir qadına evlənməyəm, öz Azərbaycan vətəndaşına evlənəm. Amma ola bilər. Biri xarici vətəndaşla evlənsə, bu normal bir şeydir. Yəni, biz bütün Azərbaycan demək olar, yarısından normal baxır. Pis də baxan olar, bunda problem yoxdur. Amma mən özüm şəxsən normal baxıram, bu normal bir şeydir. Xarici vətəndaşla ailə qurmaq olar, amma müsəlman olmağa şərtdir. Ya sizin üçün şərtdir, yoxsa ümumiyyətlə düşünürsünüz? Ümumiyyətlə, müsəlman üçün şərtdir. Yəni, bizim millət müsəlmandır. Qarşı tərəfində müsəlman olmağa şərtdir. Amma yaxşı olardı ki, yəni o hansısa ölkənin vətəndaşlığını qəbul etməyə görə, nəyəsə görə, belə şeylərə görə lazımdır. Yəni öz vətənimiz maşallah gözəldir. Belə deyək də, təsəvvür edin, siz subaysınız, amma bir xristiyan xanımı dəlicəsini sevirsiniz. Yəni o da İslam dinini qəbul etmir. Yəni siz hansı addım atarsınız? Bir İslam dinini ümumiyyətlə vermək, qız vermək olmaz. Yəni dinimizə görə qız vermək olmaz. Başqa dinlərə qız vermək olmaz. Amma qız almaq kitab əhlindən, Yahudi və Nəsranilərdən, yəni xristiyan deyirsiniz, onlardan olar.
icazə verir dinimiz. Verir icazə, amma belə yaxşı olardı ki, yəni İslamı qəbul edər, sözsüz. Belə. Amma ümumən istək varsa və dinimiz izin verirsə ona, problem yoxdur inşallah. Çünki İslam dinində milliyyət söhbəti yoxdur. İslam dilini qəbul edən insan qardaşdır, hamısı bir-birinə belə. Qardaşdır dediniz. Yəni din baxımından yanaşıram mən bu məsələyə. Çünki halal haram məsələsi nə çox önəm. Bu məsələni İslam'a o qədər bağladınız ki, yəni mənə belə bir sual yanar. Yəni Erməni bilirsiniz də düşmənimiz Ermənilər bizim bəli, bəli. Ən tarixdə ən qədər düşmənimiz kimi tarixə düşüb. Bəli, bəli. Yəni orada bir xanımı sevirsə, müsəlman sevir. Və o İslam dinini qəbul edir. Sizcə? Yox, düşmən axı. Siz axı deyirsiniz İslamı qəbul edən qardaş sayılır. Yox, düşmənlə demədim də. Düşmənə aid etmirəm onu. Yəni düşmənlə olmaz. Yəni nə qədər ki bizim torpaqlarımız onlardadır və onlar bizi işğal edə bilər. Siyasi düşmənimiz. Yəni insanın qonşuda da düşmən ola bilər, qohumda da ola bilər. Belə baxanda ətrafda onsuz da hər 10 nəfərdən 5-i düşməndir insana. Yox, ümumiyyətlə düşmən alınmır axı. İstər düşmənçilik məsələsi elə bir məsələdir ki, hətta yəni eyni millət olsa belə, o düşmən məsələsi başqa temadır da. Mən belə düşünürəm. Yaxşı deyil, çünki yəni öz vətəndaşlarımız olduğu yerdə, yəni xarici insanlar, yəni ünsiyyətdə olmadığımızdan onları tanımırıq dəqiq, yəni onların kim olacağına inamımız olmaya bilər. Mənim fikrim sizcə niyə bəs bu addım atırlar əksər gəncə? Onlar indi yeni dövr olduğuna görə, yəni hər kəsə yəriyinə görə, yəni onların müasirliyi gəlir. Bu dedim eləmə. Düşünürlər ki, bu müasirliyə doğru bir addım. Müasirliyə doğru bir addım olduğunu fikirləşirlər. Açıq deyim də, çoxu qızları deyədən pula görə xarici vətəndaşlarına ailə qurur. Hələ fikirləşirlər ki, xarici vətəndaşlar imkanlıdır, imkanla hər şey olar. Belə deyək ki, mən özüm ailə qurmağa baxanda əgər sevərəmsə, niyə də olmasın? Yəni, mən pula görə, ya başqa bir şeyə görə yox. Yəni, dinindən, irqindən, rəngindən asılı olmaq? Yox, din üstünlüyüdür. Müsəlman olsa, hə? Bir xanımı sevsən, dəlicəsini sevirsən, bu cür düşünək. Amma o, xristiyanlı, İslam dinini qəbul etmir. Əksinə, sənin də xristiyan dinini gətirmək istəyir. Yox. Qəbul eləyərsən. Və sevgi? Baxma, biz müsəlman dövləti. Nə qədər də sevgi olsa... Sən dini dəyərləri sevginin üstün tutursan, amma beyinlə ürək mübarizə aparanda çox zaman ürək qalib gəlir. Yox, beyinlə düşünürəm, ürəklə hərəkət eləmirəm.